İncidir yoxsa incitmir? Xanımın biri yazıb ki, Aytaç xanım, bilirəm ki, bütün suallarımıza cavab verdiniz. Amma onlar onun çəkilişini də eləyəsə mən doğrudan da baxım ki, incidir yoxsa yox, çox qorxuram. Tamam. Üzümə istifadə edə bilməyəcəm çünki makiyajım var. Əvvəlcə göstərmək istəyirəm ki, görün bədənimi necə də pürüzsüz edib bu aparat. Ən yüksək dərəcəsi ilə göstərəcəm. Bu. Heç bir incitmək yoxdur. Yəni burada. Mesela bura daha zərif nöqtədir misal üçün. Eynəyinizi taxın bu arada. Bu. Eyni səviyyədə də üzdə bir damcı hiss eləyə bilərsiniz. Amma getdiyimiz lazerdəki kimi, yəni incitmə, göynətmə kimi heç bir hiss yoxdur. Bu lazer aparatının linkini həm səhifəmdə bioda yerləşdirmişəm, həm də Instagramda önə çıxanlarda da var. Link sizdə açmasa, direktdən də yaza bilərsiniz və ya köməkçimin orada nömrəsi var. Onu da yaza bilərsiniz. O sizə dəstək olacaq qızlar. Mən çox məmnunam. İnşallah siz də məmnun qalarsınız. Öpdüm.